olan insanların yox. Var olasız, var olasız Murad müəllim, var olasız. Qarabağın günləri deyəndə bugün Qarabağdan gələn o gözəl səslər, o belə deyək, əvəz olunmaz təkrarsız səslər deyəndə bax Murad müəllimin çox əməyi, çox əziyyəti, çox zəhməti olub. Yenə mən sizə mahnılara söz verək. Emil kimin mahnısından söz verək? Bugün Emilin də sifarişləri ilə işləyəcəyik. Hə Emil? Kimin? Nadir mən, Emil deyir ki, Emil bizim rejissorumuzdur. Deyir, biz burada əyləşmişiksə də Canan mən, bizi idarə eləyən bir nəfər var. O da cavan oğlandır və mən buradakı Emili təqdim eləmədim. Mətanət xanım, Emil sizinlə işləyir, hə, deyəsən sizin. Mikrofonu götürün, zəhmət olmasa. Aha. Elvin mən tələbəmdir, yəni biraz böyük bələ çıxmasın. Bir neçə illər bundan qabaq bir çox mahnılar işləmişik ondan. Yəni çox istedadlı bir gəncdir. Yəni birbaşa səhnəyə gələn bir insan kimi təqdim eləmirəm onun. Bülbül adına musiqi məktəbini bitiribdir. Yəni sırf musiqiçidir. Sonra Ağaxan bizim xalq artistimiz. Böyük sənətkarımız Ağaxan Abdullayevin tələbəsi olubdur. Vokaldan da bizim xalq artistimiz Samir Cəfərovun tələbəsi olubdur. Yəni birbaşa musiqiyə gələn insanlardan deyil. Yəni dərs almış, böyük sənətkarlardan dərs almış. Və sizlə işləyir. Bəli, bəli. İndi mahnısını da ifa eləyəcək inşallah. Görək bizdə böyüklərimiz nə qiymət verəcək. Görək, indi burada kimlər var, sizə qiyməti onlar verəcəklər. Nadir müəllim, haycan, buyurun. Buyur, qurban sizə, buyur. Xoşhal olaram ki, bax bu yaz səhərində, bu gözəl bayramlar ərəfəsində, bu gözəl insanların əhatəsindəyəm. Böyük şairimiz Mikayıl Müşü demişən, bu yaz bir başqa yazdı, bu yaz daha da xoşdur. Vay o qəlbə ki, boşdur. Amma burada mənəviyyət ki, böyük insanlar burada əyləşiblər, sazlı, sözlü, nəğməli insanlar burada əyləşiblər və əlbəttə ki, mən qeydilmək istəyirəm ki, bizim çox hürmətli, Bəstəkarımız Mətanət xanım mənə də çox əziz bir insandı, doğma bir insandı, mən bunu qeyd eləməliyəm. Bizim tanışdığımızın tarixçəsi 20-lə yaxındır. Biz hələ o zamanlar Musili Komediya Teatrında bizim böyük sənətkarımız Hacıbaba Bağırov, bizim rəhbərimiz olduğu zaman onun bütün məclislərində, televiziya verilişlərində Mətanət xanım həmişə başda əyləşib. Ona görə ki, o həm gözəl bir xanımdır, böyük mənəviyyət sahibidir. Həssas, qayaqşıq bir insandır və eyni zamanda çox gözəl bəstəkarımızdır. Və Hacıbaba Bağırov bizim mərhum sənətkarımız xanım Qafarova onun mahnıları ifa ediblər və doğrudan da yadda qalan mahnılar olub. İndi zaman dövr dəyişir bir qədər, indi bu başqa bir söhbətin mövzusudur, bir qədər ölçülər də dəyişir ola bilsin. Amma əsr sənətkar həmişə ölçüsünü izləyərlər, gücündədir, qüvvəsindədir. Və sonraki illərdə də biz çox gözəl oldu ki, mən Mətanət xanımdan Mədəniyyət və İncizən Universitetində tanış oldu. Mən orada bir kursun rəhbəri, yəni mən aktör sənətində dərs edirəm və Mətanət xanım da bizim kursun musiqi rəhbəri olub və bizim bir il yarım, demək olar ki, həftə ərzində hər gün demək olar ki, bizim çalışmalarımız olub, iş birliyimiz olub. Yəni biz orada bir-birimizi daha yaxından tanımaq imkanımız olub. Mən bu gözəl gündə, bu bayram günündə Mətanət xanımı təbrik edirəm, onun az günü nəsbətinlə düşünürəm ki, onun həyatında bir hesabatdır, sevindli, ağırlı, acılı, nədir, həyatında bir hesabatıdır. Mən ona can sağlar deyirəm və arzum budur ki, həmiş hər zaman onun könlü şad olsun və sənətkarlar da həmiş onun əhatəsində olsunlar. Və icazə versəz mən indi musiqini ifa edirəm. Sənin, mən də sənin, can da sənindir.
Təşəkkür. Bugün belədir də bizim bu belə deyək, incəsənət xadimlərimizdir. Hər biri ayrı-ayrılıqda. Bilirəm ki, hər birini başqa-başqa vaxtlarda görəndə çox sevinirsiniz. İndi görün tamaşaçılarımız necə sevinirlər ki, bugün burada bir çələng var. Bir Azərbaycan incəsənəti çələngi var burada. İndi görün biz onlar üçün necə bayram proqramı hazırlamışıq da. Vətənat xanım, sağ olun, valla gözəl gündə, gözəl ayda, gözəl tarixdə doğulmuşsunuz. Sizin sayənizə, tamaşaçılarımıza bu gözəl çələngi təqdim eləyə bildik. Ürəyindən nə keçən varsa buyurub söyləyə bilin. Səhərdən nəsə ürəyindən, səhərdən bir-birinizə orada öpüş göndərirsiniz. Nə məsələdir bu belə? O ona eləyir, bu ona eləyir. Nə məsələ, siz sakitcə. Yaxşı şeydir. Ay, siz sakitcə dayanan deyilsiniz, Murat bəy. Ay, can. Ay, can, buyurun. İcazə verirsiniz. Bəlkə bugündən elə də Mətanat xadımın adını dəyişək, elə qoyaq Bahar qızı. Olar, olar, Bahar qızı. Elə mən onu demək istəyirdim ki, deyirəm, bahar günlərində necə Azərbaycan üçün bir hədiyə oldu da, bahar günlərində gözəl bir insan da, bəli, Mətanət xanım. Mart adamların aslında orada ne başqa cür olur? Ümumiyyətlə, mart, aprel, mayda doğulanlar, yəni mən maydanam, o may ayınanam ona görə. Biraz da özümü tərifliyim də. Bax, deyirlər, yeni ildə Şaxta baba, onun qar qızı. Mən də papamın bu yaxınlarda gözəl bir təbrik oldu. Papanı buradan gətirdim. Salamlayaq, təbrik edirəm onu. Onun bir gözəl bir şeiri oldu. Bu bayramın adını Baba Novruz qoydum. Yəni ki, doğrudan dedilər ki, nə yaxşı, yeni ildə Şaxta baba. Bizim də, bəli, Novruz baba. Da bahar qızımız da olsun mətanım. Oldu. Murad müəllimi də şəxsən mən hamıya hörmətim var. Amma Murad müəllimi mən şəxsən tanıyıram. Mən onun evində qonaq olmuşam. O bizi gözəl güşələri gəzdirib. Yəni mən çox yerdə bizi ümumiyyətlə qonaq eləyib. Ona şəxsən böyük istəyim var. Gözəl şəxsiyyətdir, gözəl ailəsi var. Gözəl ailə başçısıdır və təbii gözəl incəsənət xadimidir. Allah var eləsin sizi, Murad müəllim. Çox xoş gördüm sizi. Murad müəllim, Üzr istəyirəm. Söhbət oldu ki, bugün Mətanət xanımın adını dəyişdirmə. Bahar. Bahar düzdür, gözəl fəsildir. Amma tez-tez havalar dəyişən olur, çox sərt olur. Amma Mətanət heç vaxt dəyişilmir. Elə qoy Mətanət də qalsın. Elə Mətiş olaraq qalsın, eləmi? Zahidə xanım, qurban sizə, siz də xoş gəlmişsiniz proqramımıza, çoxdan da siz də görünmürsünüz, bilmirəm, niyə efirlərə az çıxırsınız, amma bugün nə yaxşı ki gəlmişsiniz, bugün nə yaxşı ki bizimlə bərabərsiniz, xoş gəlmişsiniz, bir daha söyləyirəm sizə, zəhmət olmasa mikrofonu ötürün Zahidə xanıma, bir tamaşaçılarımızla da olsa salamlaşsa, sonra ifanız gəlsin, olarmı? Olar. Mən də bugünləri şəxsən bizim xanımımıza, və Sara Safura, onları təbrik eləyirəm, Allah can sağlıq etsin və burada əyləşən bütün həmkarlarımızı, öpürəm hamınızı, bax, bircə-bircə, elə fərz eləyin ki, hamınızı bir-bir öpürəm. Can, sağ olun, can. Veriliş qutaraq kimi öpüşəcəyik hamımız, marçamuşlar. Buyurun, zəhmət olmasın.
daha bilmirəm sensiz günlərə. Ağlayan gözlərim dönüb sillərə. Telini vermişəm qara yellərə. Sən demə gedəndə küsüb getmisən. Qəlbimdən izlər silib getmisən. Bağlandı bəxtimi bəxti yollar. Ümiddən ayrıldı sevinç qollar. Heç demə sevindi düşmən dostları. Tamaşaçılarımız. Bax, Zahidə xanım, siz ifa etdikcə Aslan burada mənə deyir ki, deyir, bax belə deyək də, bir neçə il əvvəlin ifaçıları ilə indiki ifaçıların oxu tərzinin özündə sözləri tələffüzü tamamilə fərq var. Düzdür Canan müəllim. Mahnının sözlərini də eşidirsən sona qədər ki, nə deyir? Əsas sözdəki mahnıda azərbaycanlılıq var. Bu millizm, necə başladı, hətta qarmoniyalarda nəsə belə əziz, belə yaxın nəsə hiss eləyirsə. İndi valla nə bilim. Niyə Tahir müəllim, niyə indi bu hiss olunmur, hə? Mikrofonunuz var Tahir müəllim sizin. Hə, var, hə, məndə var. Sən gəlmirsən, bax, burada deyirəm, gəlmir. Tahir müəllim sizin gəlir. Yaş, gətirin, gəlin. Bu xanımı da, mütləq. Bəli, bəli. Bəli. Aha, ikisini də gətirəcək. Bax, biz indi dinlədik xanımın ifasını. Əlbəttə ki, Zahidə xanım çox məlahətli bir müğənnidir. Çox gözəl. Çox gözəl o mahnılar oxuyubdur ki, doğrudan da insanın, mən deyərdim ki, sarı sümünə toxunur. Amma
Bilirsiniz, bəstəkardan da çox yaxşıdır. Yəni, elə mahnı yazım ki, Məsəmət xanım, diksindirmir adamı. Çox həlim, çox, bilirsiniz, nəqarətlə yanıq əvvəlində o pev-zapev deyirlər də, böyük bir fərq olmasa da, iş lazım da diyor. Çünki o diksindirər də adamı. Yəni, elə bil ki, mahnı, yəni bir axır, bir çay kimi, bir bulaq kimi axır. Bu çox gözəldir və sözsüz ki, Zahirə xanımın o mahnını yaşatmağı da əlbəttə ki, elə belə deyir. Yəni, bax, bu bariz nümunəsidir ki, müğənni sözlərlə, musiqi ilə yaşayır. Əhsən olsun. Təbrik edirəm. Çox sağ olun. Zahirə xanımın gözəlliyi onun dubarımdır. Zahirə xanımın mahnıya münasibəti, səsə münasibəti, sözə münasibəti onun öz insanlıq fakturasından irəli gəlir. Mən bununla Azərbaycanı gəzmişəm bu xanımla. Yüksək ideal mədəniyyətli, dost canlı, yol canlı, məclis canlı bir xanım xatın ifaçımızdır. Ədəbli, ərkanlı. Bizim ailədə bu xanıma böyük ehtiram var. Təşəkkür edirik, gözəl sözlərini düşürüm. Mən elə dinlədikcə də üzr istəyirəm, deyirdim ki, nə gözəl aurası var, Nurayənə xanıma deyirəm ki, nə gözəl aurası var, necə doğrudan səs, özü, insandan doğru, nəyə ki, elə mahnı var ki, gözəl mahnıdır, amma ifaşıya baxırsan, baxmasan yaxşıdır ona. Hə, bəli, bəli. Zahidə xanım, amma tez-tez görünün. Həkarlarımızdan bu cür sözlər almaq mənim üçün böyük bir şərəfdir. Yəni, çox xoşbəxt hiss edirəm özümü ki, bu günlər ətrafımda qızıl kimi vaxtlarını sərf eləyib bütün gələn qonaqlarımız. Çox təşəkkür. Bizim, yəni, mənim haqqım yoxdur belə insanların yanında danışım. Sakit oturum. Bunlar özü mənim üçün bir, böyük bir şərəf deməkdir. Yəni, mənə bir qiymət qoymaqdır. Çox sağ olun, mən hamınıza təşəkkür edirəm. Çox şadam, sağ olun, var olun. Mənim bildiyim qədərincə, yəni ifaçılar da hər bəstəkardan mahnı almırlar. Düzdür mü Təyyar? Zəhmət olmasa mikrofonu ötürün Təyyara. Bildiyim qədərincə sizin bir iş birliyiniz var Mətanət xanımla. Necə olub? Hardan doğub o ilə? Hardan yollar gəlib kəsişib elə? Mətanət xanımla tez-tez biz görüşürdük. Mətanət xanım bir gün dedi ki, fikirləşirəm sənin səsin üçün bir mahnı yazın. Ha, məxsusi sizə yazıb. Bəli. Sonra belə deyək, aylar keçdi, sonra dedi Təyyar, belə bir mahnı yazmışam, gəl, bax gör, özün sən ifaçı sən olacaqsan, gör, xoşuna gəlirmi? Mən təbii ki, gəldim, götürdüm mahnını, bir, deyim ki, bir 6-7 ay mahnının üzərində özüm işlədim, belə deyək. Təbii ki, onu özüm mümkünləşdirdim. Mətan xanım arada bir zəhləşirdik, mahnından bir xəbər yoxdur, deyirdim inşallah. Yəni, təbii ki, istəyirdim ki, gözəl bir şey alınsın. Yəni, gözəl bir mahnı idi, istəyirdim özümü görə bilim o mahnıda. Belə deyək, o sözləri pişirdim, musiqini həzm elədim. Aylar keçdi və onun mahnını mən ifa elədim. Mənim üç rəngli bayrağım. İnqilab, Azərbaycan üçün. Bəli, İnqilab Nadirlinin sözlərinə yazılmış bir, gözəl bir əsərdir. Sonra Mətanət xanım təbii ki, onu başqa bir aranjimanda görürdü. Doğrudan da elə bir aranjiman olunası bir mahnıdır. Böyük bir orkestrlə ifa olunası bir əsərdir. Ancaq, belə deyim, onun aranjirovka elətdir. İnşallah o mahnın hələ gələcəyi istəyirik, aranjirovkasını bəli dəyişək. Sonra o mahnı uğurlu alındığına görə, yəni tamaşaçıların dediyinə görə, uğurlu alındığına görə ona bir klip də çəkdi, bir rolik çəkdi və çox bəyənildi, belə deyək. Bu da təbii ki, Mətanət xanımın uğurudur. Həm də sizin uğurunuzdur. Davam edir iş birliyi. İndi bugün Mətanət xanıma mən xahiş eləyəcəm ki, burada olan ifaçıların hərəsinə bir mahnı hədiyə eləsin. Ay, sağ olun, yaxşı fikirdir. Hay can, buyurun. Buyurun, qurban sizə, Təyyar, qadası, ver Mətanət xanıma. Bir kəlmə kiçik bir sizə bir balaca. Təyyar müəllim çox gözəl sənətkarımızdır, Azərbaycan əməkdar artistidir.
Yəni muğam dünyamızın gözəl bir sənətkarıdır. Bizim üçün fəxridir ki, bizim mahnılarımızı ifa eləyir belə gözəl sənətkarlar. Bizim bu mahnı kompozisiyadır. Belə bir, yəni vətən Azərbaycanda üç rəngli bayraq haqqında yazılmamışdı. Sırf üç rəngli bayraq haqqında. İnqilab Nadirliyin sözləridir. Yəni çox xoşuma gəlir. Biz gələcəkdə onu xor kapellası ilə, yəni ki, simfonik bir orkestrlə, yəni biz bu mahnını yenidən işləyəcəyik inşallah. Güzel. Bir rolik də çəkibdir. Təyyar müəllim Əzizətin hamısını çəkib özü. Yəni bu bizim yəni biraz təvazökarlıqdan uzaq olsun da bizə düşməz beləsiz. Bizim birinci xanımımız Mehriban xanım Təyyar Bayramova çox böyük qiymət qoyur. Yəni bunu hamı bilir. O kompozisiyanı da çox bəyənibdir. İnşallah gələcəkdə yüksək yerlər gözləyir. Yəni o mahnı Təyyar müəllimin ifasında. İnşallah. İnşallah yaxşı olacaq. Azərbaycanın adı var, bir yerdəki üç rəngli bayrağımızın adı var. Ən gözəl nə varsa ona layiqdir. Belə davam eləyək, mən yenə ifa istəyirəm əziz tamaşaçılarımız üçün. Səidə xanım olar mı? Olar mı? Olar, Səidə xanımdan bir gözəl mahnımız gəlsin. Səidə xanım, sizin atanız da bizim proqramımızda iştirak edib. Hə, gəlmişdi özü də, mən ona dərin təşəkkürümü bildirəm. Öpürəm xəstə onu. Idi, xəstə idi. Bilirəm, o yazıq ilə həmişə elədi. Baxmayaraq ki, xəstə idi, gəlmişdi. Allah can sağlığı versin. İzninizlə.